Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsinin xüsusi əməliyyatı zamanı Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərov saxlanılıb. İcra başçısı Ceyhun Cəfərovla birgə onun birinci müavini Tacəddin Novruzov, ərazi idarə etmə şöbəsinin müdiri Natiq Kərimov və başqa vəzifəli şəxslərin saxlanıldığı bildirilir. Məlumata görə adları çəkilən vəzifəli şəxslər rüşvət almaqda, dövlət əmlakını mənimsəməkdə və vəzifə səlahiyyətlərindən sui-istifadə etməkdə şübhəli bilinirlər.